Qarabağdan Ermənistana könüllü köçən ermənlər burada da dayanmayaraq başqa ölkələrə gedirlər. Cəmas info məlumat verir ki, son bir ayda Ermənistanı tərk edən Qarabağdakı ermənlərin sayı rəsmi olaraq 3000 nəfər göstərilir. Lakin bu gün Oraqilnes saytı hökumət mənbələrinə istinadən deyib ki, açıqlanan rəqəmlər real deyil. Səbəb isə Ermənistanı tərk edənlərin sayı daha çoxdur. Belə ki, son araşdırmalara görə Ermənistanı tərk etmiş Qaraqabğdan köçən ermənlilərin sayı 11.000 nəfərə çatıb. Onların əsasən Rusiya və Fransaya köçdükləri bildirilir. Əlavə edək ki, ermənlərin kütləvi köçünə səbəb onlara Ermənistanda lazımi şəraitin yaradılmaması, bu ölkədə perspektiv görməmələri və xariciyəki qohumları tərəfindən dəvət olunmalarıdır. İrəvan rəsmilərindən bəziləri isə iddia edir ki, ermənlərin kütləvi köçünü diaspora təşkil edir. Onların sözlərinə görə, son bir neçə ildə xariciyəki erməni diasporunun üzvlərinin sayı xeyli azalıb. Buna səbəb həmin təşkilatlara qoşulmaq istəməyən ermənlərin çoxalması göstərilir. Hətta bu yaxınlarda parlamentdə çıxış edən Ermənistanın baş naziri Nikol Paşinyan da elan etmişdi ki, Qarabağdan köçən ermənlərin Avropa və Amerikaya köçmələrində erməni diasporunun əli var. Biz bilirik ki, siz niyə onları əzizləyirsiniz? Çünki sayınız azalıb buradan gedən ermənləri öz tərəfinizə çəkərək boş qalan yerləri doldurmağa çalışırsınız. Bəzi yerli ekspertlər bildirirlər ki, köç indiki sürətlə davam edərsə ilin sonuna Ermənistanı tərk edən Qarabağlıların sayı 50 mini keçəcək. Onlar indiki şəraitdə bu qədər ermənninin ölkəni tərk etməsini Ermənistan üçün zərərli hesab edirlər. Həmçinin bu prosesin başqa ermənlər üçün də presedent yaradacağını düşünürlər. Ermənistanla Türkiyə arasında sərhədlərin tezliklə açılacağı gözlənilir. Bir neçə gün əvvəl baş nazir Nikol Paşinyan da çıxışında buna ümid etdiklərini qeyd etmişdi. Artıq iki ölkəni birləşdirəcək ilk gömrük məntəqəsi hazır vəziyyətə gətirilib. Belə ki, Ermənistan-Türkiyə sərhəddində yerləşən Mağara gömrük keçid məntəqəsinin tikintisi başa çatıb, artıq gömrük məntəqəsi tam hazır vəziyyətdədir və ondan istifadə üçün hər hansı problem qalmıyor. Armavir vilayətinin quberantorluğundan deyilib ki, yaxın günlərdə İrəvandan gələrək tikinti işlərilə tanış olub. Sonradan da məntəqənin istifadəsinə razılıq veriləcək. Xatırladaq ki, Türkiyə Ermənistanla sərhəddini 1993-cü ildə bağlayıb. Buna səbəb isə Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü pozması və torpaqlarımızı işğal etməsidir.